Hamıya salam, mən Güliyyə Mixra, sevimli dad kanalıma hoş gəlmişsiniz. Bugün mən hazır lavaşdan asan və doyumlu yumurtalı səhər yeməyi hazırlayacağım. Bunun için bizə lazım olacaq nazik lavaş, toyuq ətindən olan kalpasa, yumurta, qızartma üçün duru yağ və duz. İndi isə keçək hazırlama qaydasına. İlk öncə kalpasanı gördüyünüz bu şəkildə uzun-uzun nazik-nazik doğrayırıq. Onu da qeyd etdim ki, siz kalpasanı pendir ilə də əvəz edə bilərsiniz. Məsəl üçün, hollat pendiri ilə daha da dadlı olur. Pendir lavaşın içərisində əriyir və daha da ləzzətli olur. Amma pendiri beləcə doğramırıq, tiorkanı iri gözündən keçiririk. Yumurtanı isə bir qaba qırıb, mən 4 ədəd yumurtadan istifadə etdim. Biraz duzlayıb, istəyən istiot da qata bilər. Xoşladığınız ədviyyatlardan da qata bilərsiniz. Tavanı yağlayırıq. Yəni, yağ əlavə edirik. Doğradığımız kalpasaları yaxşı-yaxşı qızardırıq. Qızıl rəngdə olana qədər. Budur, artıq kalpasa da hazırdır. Lavaşı açırıq. Mən bu lavaşı mağazadan almışam, supermarketdən. İçərisində 3 ədəddir, nazik lavaşdır. Və çaldığımız yumurtanı duzu azdırsa duz əlavə edirik. İçərisinə deyim ki, göy də əlavə edə bilərsiniz. Yəni, zövqə görə yəni istəyən. Amma belə tez olsun deyə gördüyünüz bu reseptdən istifadə edə bilərsiniz. Və yumurtanı yaxşı az-az əlavə edirik. Hər tərəfini şotka vasitəsilə yayırıq. Üzərindən də qızartdığımız kalfasaları əlavə edirik və yaxud da tiorkadan keçirdiyimiz pendiri. Bu şəkildə bükürük, məktub şəklində və beləcə təkrarlayırıq. Beləliklə, hər iki üzünü qızıl rəngdə olana qədər yaxşı-yaxşı qızardırıq. Onda qeyd edim ki, qazı çox yuxarı qaldırmayın ki, üzəri yanıb içi çiğ qalmasın. Əgər siz bunu səhər-səhər şirin çay ilə yiyəcəksinizsə, yanında xamayla da ləzzətli olur, yəni simetanla. Yox, günorta və yaxud da axşam yeyirsinizsə, beləcə bizim kimi mayonez və keçupla da yiyə bilərsiniz. Çox ləzzətli olur. Siz tək bunu səhər yeməyi üçün deyil, hətta uşaqlarınıza məktəbə də hazırlayıb qoya bilərsiniz. Onu deyim ki, çox doyumludur. İçini sizə göstərirəm. Gördüyünüz kimi içərisi bişibdir. Bugünlük bu qədər. Hazırlayın, çox ləzzətlidir. Videomu bəyəndinizsə kanalıma abunə olun. Sağ olun, sağlıqla qalın.